Qafqaz Universitetinin tələbələri ölkəmizdə elektrik və günəş enerjisi ilə işləyən ilk avtomobili hazırlayıblar. Avtomobillər Qafqaz Universitetinin laboratoriyasında hazırlanıb. Məqsəd müasir texnologiyanın üstünlüklərindən istifadə etməkdir. Bu həm də təbiətdən daha az xammal almaqla ekologiya səmərəli və insanın enerji istehlakını minimuma endirən nəqliyyat vasitələrini təqdim etməkdir. Layihə çərçivəsində mühəndisliyin mexanika, kompüter və kimya bölmələrindən ümumilikdə 24 tələbə 13 müxtəlif komanda daxilində iştirak edib. Diqqəti daha az enerji istehlakına yönəldən gənc mühəndislər alternativ enerjinin tətbiqini də ön plana çəkiblər. Layihə mühəndis tələbələri üçün, xüsusən də mexanika mühəndisliyi tələbələri üçün çox uğurlu bir layihə oldu. Nəzərə alsaq ki, maşın qarma sənayesi ölkəmizdə o qədər də inkişaf eləməyib və mexanika mühəndisləri çox təzə-təzə, yəni bu ixtisas açılıb, bu layihə bizim üçün çox uğurlu oldu. Yəni mühəndisliyin də qarşımıza çıxacaq bütün problemlər bu layihədə öz əksini tapdı. Qeyd edək ki, tələbələr proqramı daha da təkmilləşdirərək beynəlxalq sərgilərdə avtomobillərini nümayiş etdirmək niyyətindədirlər. Xuraman Məmmədova, Rauf Nəbiyev, İlham Abbasov, Carçı.